Allah'ım esker. Halk eğer azat, serbest yaşama istiyorsa, ölkesinin, torpaklarının dokunulmazlığını arz edirse, gerek her şeyden önce orduya kaygı göstersin. Her bir devletin müstəqilliyinin, suverenliyinin esas atributlarından biri de onun silahlı qüvvələridir. Azərbaycan ordusu nəyindir bölgədə? Həm hərbi potensialına, həm döyüş qabiliyyətinə görə dünyada güclü ordular sırasındadır. 1918-ci il may ayının 28-də müstəqilliyini elan edən Azərbaycan Xalq Cümhuriyyətinin ən ümdə vəzifələrindən biri müstəqilliyinin qarantı olacaq silahlı qüvvələrinin təsis etmək idi. Bu məqsədlə 1918-ci il İyunun 26-sında Gəncə şəhərində yerləşən parlament tərəfindən Azərbaycan Silahlı Qüvvələrinin yaradılması haqqında qərar çıxarıldı. 1991-ci ildən yenidən müstəqillik qazanan Azərbaycan öz ordusunu formalaşdırmağa başladı. Bu proses 1993-cü ildən sürətlənməyə doğru getdi. Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlməsindən sonra nizam-intizamlı, vahid mərkəzlə idarə olunan ordu formalaşmağa başladı. 26 iyunun Silahlı Qüvvələr Günü kimi qeyd olunması Heydər Əliyevin adı ilə bağlıdır. 1998-ci il mayın 22-sində Heydər Əliyevin fərmanı ilə 26 iyun Silahlı Qüvvələr Günü kimi böyük təntənə ilə qeyd olunur. Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda böyük parad təşkil olundu. Məhz bu zaman Azərbaycan bütün dünyaya Qafqazın ən qüdrətli və hazırlıqlı orduya sahib olduğunu nümayiş etdirdi. Bugün Azərbaycana Heydər Əliyev yolunun layiqli davamçısı İlham Əliyev başçılıq edir. Silahlı qüvvələrin güclənməsinə böyük əhəmiyyət verən prezidentimiz ordunu həmişə diqqət mərkəzində saxlayır. Bunun nəticəsidir ki, 44 günlük vətən müharibəsi zamanı ordumuz erməni işğalçılarını darmadağın edərək işğal altında olan torpaqlarımızı azad etdilər. Vətən uğrunda şəhid olmuş oğullarımıza Allahdan rəhmət diləyirik. Qazilərimizə can sağlığı arzularıq. Azərbaycan ordusu xalqımızın qürur və güvən mənbəyidir.